Prodüser Tarık Əliyev aparıcısı olduğu Hər Şey Daxili verilişinin bağlanması ilə bağlı açıqlama verib, Tolik verilişin bağlanma səbəbini qısa şərh edib. Elza xanım Mətanət xanımın oxuduğu mahnıdan start gətirdi. Dedi ki, Mətanət at oğlu ola, özünü ulaqların yerinə qoyur. Bu da Mətanət xanımın xoşuna gəlmədi və qeyri-etik söz istifadə etdi. Veriliş bitən kimi iclas oldu. Murad müəllim gəldi və qərar verildi. Prodüser proqramın bağlanmasında birbaşa müğənnilərin günahkar olduğunu bildirib. Sizin hər birinizi yaxşı tanıyıram. Bu dəfə sizin tərbiyəsizliyinizin qurbanı oldum. Elza xanım efirə bağlanmaq ixtiyarı var və mən də üçüncü hissədə onu efirə bağladım. Çünki hər bir müğənninin, siz də jurnalistsiniz, bilirsiniz ki, qarşı tərəfin mütləqdəki fikrini eləmək lazımdır. Mən aparıcı deyiləm, amma mən sizin hər birinizi çox yaxşı tanıyıram, iş üzrünüzü tanıyıram. Amma bu dəfə mən sizin qurbanınız oldum, sizin tərbiyəsizliyin qurbanı oldum. Tarık Əliyev eyni zamanda Xəzər televiziyasından işdən çıxarılmadığını və yeni verilişlə tamaşaçı qarşısına çıxacağını da qeyd edib. Elza, ayıb olsun sənə. Bəstəkar adını almışsan, o da sənə haram olsun. Xatırladaq ki, ötən həftənin cümə günü Xəzər televiziyasında yayınlanan Hər Şey Daxili proqramında gərgin anlar yaşanıb. Proqramda qonaq olan müğənnilər Manaf Ağayevlə Mətanət Əsədova, əməkdar artist Elza Seyidcahanın gəncləri körləyən manaflar, mətanətlər var deyə fikrinə münasibət bildiriblər. Manaf Ağayev canlı efirdə bəstəkar müğənni haqqında danışıb, onun oxumağı var ki bəyəm, yaxşı oxuyan olsa toya gedər deyə cavab verib. Əməkdar artist Elza Seyidcahan verilişə zəng edərək ona cavab verib. Daha sonra müğənni Mətanət Əsədova və əməkdar artist Elza Seyidcahan arasında qalmaqal yaranıb və qalmaqal nəticəsində Murad Dadaşov təcili iclas çağırıb və verilişin dayandırılmasına qərar verib. Orxan Şirinli, Şo TV. Ağıllı ol, bax, ağlı başıma yığa. Mətanət.